Birdə ki, bu məsələlərdə qardaşlar, insanın baxış açısı da əhəmilidir. Ona görə alimlər həmişə deyirlər ki, əgər din məsələlərinə gəldikdə özündən həmişə irəlidəkilərə bax. Özündən həmişə irəlidəkilərə bax ki, hətta ona çatmaq istəyəsən, arxeynlik gəlməsin. Özündən razılıq, təkəbbür, kibir, ucub gəlməsin. Ucub nədir? Yəni insanın öz etdiyi əməllə razı qalması, özündən razılıq. Dini əməllər baxımından ibadətlər və s. özündən aşağılara baxsan özündə o cüb yananacaq. Həmin yani, bunlardan üstünəm. Amma özündən yuxarı baxmalısan ki, hətta onlara çatmağa çalışasan, özünü aşağı görəsən ki, mən bax bu naqisliklər var, bunu etmirəm, onu etmirəm. Çalışmasan o şeyə çatmağa. Qardaşındakınə həsrət etmədən də, yəni qarşıdakınə ondan keçsin yox, sən ona çatmağa çalış. Çünki baxırsan ki, qardaşın Qur'an qirayət eləyir, oxuyur, əzbərləyir. Sən də onun kimi olmaq istəsən, ona özünü çatdırırsan. Amma dünyəvi məsələlərə gəldikdə, özündən yuxarı baxma heç vaxt. Özündən yuxarı baxsan, nə qədər Allah sənə nemət vermiş olsa da, nə qədər zənginlər zənginliyi olsa da, yenə özündən yuxarıda kimisə görəcəksən. Hər hansı bir formada, hansısa bir şəkildə. Ya malda, ya şöhrətdə, ya gücdə, ya vəzifədə, ya nə nə nəsa, nədəsə üstününü görərsən özündən. Ona görə başlayasan əlindəkini az görməyə. Öz əlindəkini nəyəsən az görəsən. Qədərini bilməyəsən, şükrünü etməyəsən. Amma özündən aşağıdakılara baxanda dünya məsələlərində artıq şükr, şükrü, şükrü artırırsan. Məsələn, sən yaşamağa qalmağa evin var? Özündən aşağı bax, evi olmayanlara bax, palatkada qalanlara bax. Palatkada qalan da palatkası olmayanlara baxmalıdır. Palatkası olmayan onun özünə ayan, yəni, çünki özünə aşağı nə qədər baxsan, tapacaqsan bir-bir kəs. Hətta o bir qıssə var. Deyir bir dənə reanimasiyada yoxsa belə çox ağır vəziyyətdə olan bir xəstənin e, anından keçir biri heç bir yeri tərpənmir. Heç bir yeri. Amma baxır ki, zikr eləyir dili ilə, şükr eləyir. Allahı dili ilə şükr eləyir. Gəlib biri ona yaxınlaşır ki, ay Allahın qulu da, sənin heç salamat bir yerin yoxdur da heç yerin tərpənmir heç. Ayağa da tura bilmirsən, heç bir hərəkət eləyə bilmirsən. Deyir ki, Allaha onu zikr etməyə mə verdiyi dilə görə də şükr edirəm. Allah mənə dil verib və o dillə Allahı zikr eləyirəm. Buna görə Allaha şükr edirəm deyir. Şükr etməyin, subhanallah bax. Yanaşma tərzinə bax. Səndə gör nə qədər nemətlər var, subhanallah. O bir dənə dili var, onunla Allaha şükür eləyir. Səndə isə gör nə qədər nemətlər var. Nemətlər içərisində üzürsən. Üzürsən. Gör nə qədər nemətlərə şükür eləməzsən. Ona görə də nə deyir? Özündən yuxarı baxıb həsəd etmirsən. Bəli, dünyəvi məsələlərə həsəd etmirsən, nə öz rahatçılığını itirmirsən, problemə düşmürsən. Çünki özünə yuxarı baxsan, nə mücərrədən sən ona baxmaqla, ona məsəl həsəd etməklə sənə əlvə gəlməyəcək, ki, bədbəxt olacaqsan. Nə rahatlığın o olasıdeli, ondan da pis, hətta günah da qazanırsan. Amma özünə aşağı baxsan, elhamdullah. Özündə olanları görsən, onda baxırsan ki, yoxdur. Həm şükrün artır, da Allah'a e, asilik etmiş olunursan.